Salam bura bak kanalı izleyicileri. Mən hal-hazırda indi Antalya'nın en güzel, en turistik olan bir ilçesindeyim, Kəmərdəyəm. Dostlar, burada Antalya'nın en güzel ilçelerinden biri sayılır Kəmər. Deməli, Alanya kimi, Konyaaltı kimi Kəmərdə en çok turistlerin ziyaret ettiği en güzel bir turistik bir bölgedir. Plajı ilə, 5 ulduzlu otelleri ilə, zaran, mağaza, kafeteryaları da çok belə bir güzel bir istirahat mekanıdır. Kəmərin mərkəzi hissəsində güzel bir Atatürk'ün heykeli var ve yanında da Türkiye'mizin güzel bir bayrağı dalgalanır. Makkalı. Dostlar, nəzərinizə çatdırım ki, Kəmərə gəlmək üçün xüsusi sərnişin avtobuslar fəaliyyət göstərmir. İtalyanın mərkəzi hissəsi, Murad Paşadır, Konyaaltı ilçəsi və alışveriş mərkəzlərinin yanı, otogardır, yəni avtobağzal, bir də havalimanından üsü özel mikroavtobuslar fəaliyyət göstərir. Adam başı gəliş qiyməti təxminən 32 liradır. Mikroavtobusdan kliması da var, rahat binib gələ bilərsiniz. Bunlar Antalya'nın en balaca ilçesi sayılır. Yani burası sırf turistler istirahat için gelir. Yani burada ne alışveriş merkezi var, ne böyle bir restoranlar şebekesi var, ne mağazalar mevcuttur çoxlu. Bir de sərnişin nəqliyyat avtobusları ben burada görmedim dostlar. Burası sırf yayda ancak gələsən istirahatı ve eləyib çıxıb gedəsən. Dostlar, Kəməri Alanya'na müqayisə etsək, Alanya'da sərnişin nəqliyyat var, kommunikasiya var. Alışveriş mərkəzləri, restoranlar, kafeteryalar çoxluq təşkil edir. Gəzdə parkda belə bir ürək işarəsi var, düzəldiblər. Gəlib insanlar burada şəkil çəkdirir. Mən Alanya'da nəyə fikir verdim? Burada uzun mərtəbəli binalar yoxdur. Yəni 3-4 mərtəbəli binalardır. Bir də ki, villalardır. Çox modern bir villalar var. Sanki gəlmisən, düşmüsən Miami'ya ya Havaya adalarına ya da ki Mallorca'ya. Etraf villalarla doludur. Çok böyle zengin bir güzel villalarda. O kadar güzel dizayn veriblər ki villalara. Hem de satılıq villalarda var. Kiralıq villalarda var. Yayda bilirsiniz ki turistler çok geldiğine göre burada villaları kiralayırlar ve yaşayırlar. Burası da büyük bir parkdır. Türkiye'nin Antalya'nın ilçesinde çoxlu yaşıllıqlar var. Yani parklar var. Buradan indi hal-hazırda dəniz istiqamətində gedirik. Burada velosipedlerin rahat gediş-gelişi için xüsusi velosiped zolaqları da çekiblər. Dostlar, geldik çatdıq Halk plajına. Burada belə bir gözəl bir löfə də qoyublar. Üstündə Halk plajı yazılıb. İndi pullu, pulsuz olduğunu bilmirəm dəqiq plajın. İndi qabağa gedəndən sonra dəqiq biləcəyik. Dostlar, kanalıma abunə olun, videolarımı izləməyi unutmayın, zil düyməsini açın ki, daima yeni videolardan xəbərdar olasınız. Bu videonun sonuna kimi izleyin. Uzun videodur, 10 dəqiqəlidir. Ona görə mütləq izleyin ki, Kəmər haqqında məlumatınız olsun. Dənizin suyu tərtəmizdir, 40 dərəcədə isti var, ancaq gələsən, istirahatı veriyəsən, kiməsən, incələsən. Plajın düz yanında 4 ulduzlu ve 5 ulduzlu oteller var.
Kəmərdə dənizin sahilində pullu, pulsuz və xüsusi tur paket götürənlər üçün plajlar mövcuddur. Yəni, üç yerə bölüblər. Pulsuzda elədir ki, pulsuz kimirsən, pulluda elədir ki, pulla verirsən, kiralayırsan o bisetkanı, oturacaq yerini. Biri də var ki, xüsusi hotellərin qonaqları, yəni tur paket götürənlər, hotellərin müştəriləri yalnız o plajda çimə bilər. Yəni, qıraq adam gəlib o plajda çimə bilməz. Burada da gördüyünüz kimi 5 ulduzlu, 4 ulduzlu hotellər yan-bayan düzülüb. Golden. Dənizlə hotel arasında çox böyük bir məsafə yoxdur. Oradan hoteldən çıxan kimi yeraltı belə bir keçid var. Oradan düşürsən aşağı düz dənizin qabağına çıxırsan. Ama burada da keçidi görürsünüz aşağı düşməklə elə bir düz dənizin sahilinə yaxınlaşırsan. Burada hər yerə çox gözəl bir dekor veriblər. Belə taxtadan körpülər var, yaşıllıq, otlara, ağaclara da gözəl qulluq eləyirlər. Çox bəyənirəm. Yəni kəmər çox həqiqətən çox gözəl bir istirahat məkanıdır. Burada ən çox gözə çarpan taxtadan olan gözəl bir dizaynda körpüdür. Onun altında da elə bil ki giriş var plaja. Hoteldən çıxırsan, körpünün altından keçirsən, girirsən plaja. Burada hər bir 100 metrədən, 200 metrədən qabaqda görmək olur o taxtada körpüləri. O taxta körpünün altında da keçid var, yəni plaja keçid. Bura gözəldi bə. Ana bak, itə bak. Çox vaxtlar turistlər ümumiyyətlə Antalya gələndə tur paket götürürlər, çünki onlara o səhv eləyir. Artıq nəqliyyata, taksiya ya avtobuslara pul gedmir. Ona görə bu tur paketin içində avtobus gəzintisi daxildir. Yəni gələn kimi havalimanda qarşılayırlar turistləri, sonra aparırlar bir-bir gəzdirirlər yəni Antalyanı. Birinci Antalyanın özünü gəzdirirlər, Konyaaltıdır, Kəmərdir, Alanyadır, ilçələri bir-bir gəzdirirlər. Bu il Alman turistləri daha çoxdur, birinci yerdədir statistikaya baxanda, yəni Antalya gələn turistlər sayında. Keçən ildə Ruslar birinci olub, indi Rusiyada müharibə getdiyinə görə, Rus rublu düşdüyünə görə Ruslar üçün səhv eləmir. Amma Almanya yenə də gənə də əvvəlki kimi birinci yeri saxlayır, ikinci yerdə gənə də Rusiyanın Ukrayna qarışır.